Вот пекер херги яша. Hörmətli xanımlar və bəylər, sizləri 28 may metrosu yaxınlığında yerləşən Heydər Əliyev sarayının arxasındakı Lala Organik Shop mağazasına dəvət edirik. Şərq ölkələri, Türkiyə və Dubai istehsalı olan məhsullarımızdan yararlanmağızı məsləhət görürük. Saç sökülməsi, yağlanması və gec uzanmasından, həmçinin üzdə olan xoşagəlməsi ləkə, səpki və qırışlardan əziyyət çəkənlər mağazamızın məhsullarından mütləq yararlanın. Hədiyyəli məhsullarımızdan əldə etməyə tələsin. Çatdırma pulsuzdur. Ünvanımız 28 may metrosu yaxınlığında yerləşən Heydər Əliyev sarayının arxasındakı Lala Organik Shop mağazası. Əlaqə nömrəmiz 070 358 98. Sizləri Sədərək Ticaret Mərkəzində yerləşən İstanbul və Prestij Pərdə mağazasına dəvət edirik. Mağazamızda Türkiyə və İtaliya istehsalı olan hər zövqə uyğun pərdələr var. Tikilmə, çatdırılma, quraşdırılma, hətta istəyə görə evlərinizə dizayn verə bilirik. Bunlar hamısı pulsuzdur. Sonda bildirək ki, hər ay hədiyyə kampaniyası keçirilir. Sizlər fürsətlərimizdən yararlanaraq istəsəz Sədərək Ticaret Mərkəzində yerləşən İstanbul Pərdə mağazasına gəlməyiniz kifayət edir. Ünvanımız Sədərək Ticaret Mərkəzi, Zona 1, sıra Biranın qarşısı. Əlaqə nömrələrimiz 055 375 55 77. Bütün növ mobil telefonların təmiri, proqram təminatı, iCloud'un açılması, Apple modellərinin üst şüşələrinin yazılı zəmanətlə dəyişdirilməsi, nömrəli və nömrəsiz iPad'lərin iCloud'dan azad edilməsi, baş vermiş xətaların bərpası, Samsung modellərinin üst şüşələrinin bərpası və ekranlarının dəyişdirilməsi, iPhone korpuslarının yığılması, Apple Watch kodlarının yığılması və proqram təminatının yazılması. Bütün bunlar hamısı AYÜSTƏ Texniki Servis Mərkəzində. Ünvan 28 may metrosu Səməd Vurğun bağının yanı. Əlaqə nömrəsi 055 440 06 06. İdeal Dent Klinikasında tam silir şəkildə siz dişlərinizi estetik lazer plomb, metal keramika, zirkon, pres keramika qapaqlar, estetik lamina venir və ya venir, diş sırasının bərpası üçün breket, ağız boşluğunun gigiyenası, diş daşlarının təmizlənməsi, dişlərin 3 tona qədər kimya və ağardılması və başqa bu kimi müalicələri sərfəli qiymətlərlə edə bilərsiniz. Ünvanımız Qaraqarayev metro stansiyasının yaxınlığında Əlif Hacıyev 46, əlaqə nömrələrimiz 050 556 56 36, 050 450 56 36. Əziz xanımlar, zövqünüzə uyğun dünya brendləri olan cins geyimlərini Cəllabat Mall Ticaret Mərkəzinin 2-ci mərtəbəsində yerləşən First Lady Butikdə əldə edə bilərsiniz. Buyurun, yolunuzu gözləyirik.
Rahul, tapşırdığım iş sabahtan o tarafa keçməsin. Qorxulu işə əl atmış, necə olacağını bilmirəm. Sən heç nə qorxma. Mən dediyimi gətir, sonrası mənim işdir. Özündə bilirsən ki, bu işdə güvəndiyim insan sənsən. Bu söhbət də öz aramızda qalsın. Başa düşdüm, etibarınızı itirmərəm. Mən gedim, sizə xəbər edəcəm. Yaxşı, ehtiyatlı ol. Bu işdə bir balaca belə səhv olmamalıdır. Sonra özün başa düşürsən, nə ola bilər? Əlimdən gələni eləyəcəm. Əlindən gələni də gəlməyəni eləməlisin. Baş üstə. Rafay, sənə tapışmışdım yanımıza etibar adamı olursun. Nə oldu məsələ? Artıq bir neçə adamla razılaşmışam. Amma istədiyim adamları tapmamışam. İstədiyin adamları tapmamışsan, sən neyin ilgi bizə adam var? Bizə özümüz kim adamlar lazımdır? Yalçın bəy, mən bu adamları heç yoxlamamış aramıza qatmaram. Narahat olmayın, etibarlı adamlardır. Rafay, əgər bu adamdan bir səhv hərəkət görsən, bir mənə qarşı xəyanət görsən, bunu sənin ayağına yazacaq. Bir də mənim dediyim o məsələni o uşağa tapışırmaq olar? Məncə olar. Yaxşısı budur ki, siz özünüzlə bir danışın. Yaxşı, ona zəng elə gəlsin bura, danışar görək kimdir. Oğlum. Gəlin bak. Dünən də səni görməmişəm. Heç danışmağa imkanımız da olmadı. Esmiranı götürəndə şübhəli şəxsdən, şübhəli maşınlardan gördüyün olmayıb? Yox, heç kəsi görmədim. Nəsə olub ki? Yox, əslində olmayıb. Amma yenə də ehtiyatlı olmalıyıq. İnsan övladı 100% nədənsə əmin ola bilməz. Yadında saxlayın, Nur. Şübhə hissi insana zərər verməz. Başa düşdüm, Zaman bəy. Mən icazə vermərəm ki, nə İsmirə xanıma, nə Nigarə zərər gəlsin. Mən sənə güvənirəm, Nur. Çox sağ olun. Buyur. Salam, Nizam müəllim. Salam, İsmirə, salam. Nizam müəllim, bugün mən tez çıxa bilərəm. Əlbəttə ki, nasıl olur, nəsə problemim var? Yox, problem yoxdur. Sadəcə olaraq bugün Nigara söz vermişəm. Baxçadan götürüb aparacam gəzməyə. Olar. Nigara açandı mən də görmürəm. Əvvəllər zamin gətirərdi, bizim uşaqlarla oynardılar. Gələ zaminə deyən bir dəfəsi də götürüb gələ. İnşallah gələrik. Nizam mənim, baxçadan hələ çıxmağın uşağım var. Yəni, saat 5-də mən çıxacam. Vacib işin varsa, indi də çıxa bilərsən yəni. Yox, mənim. Oldu, çox sağ olun. Təşəkkür. Sağ olun. Neçə saatdır buradadır. Hələ çıxmayıb, gözləyirəm. Əlbəttə, onu da yoxlamışam. Uşağı ancaq valideynlərə təhvil verirlər. Yox, yox, mən heç nə eləyə bilmədim. Bəli, uşağı heç yaxın durmağa da icazə vermədilər. Narahat olmayın, amma həll eləyəcəm. Çalışıram, həll eləyim. Nə oldu, tapşırdığım işi həll elədiniz? Elə mən bunu gözləyirəm.
Buyurun, əyləş. Sizi görəndən sonra fikirləşirəm ki, çox şanslı adamdır. Çox sağ olun. Məncə, üzrə danışmağınız yaxşı fikir oldu. Samin, aç telefonu. Samin, aç telefonu. Ay Allah. Ben neyim? Samin. Elnur. Haradasın? Elnur Samin yanındadır. Elnur, yalvarıram, xayiş edirəm, Saminə döşəğim ağrıyıblar. Elnur, xayiş edirəm. Yalvarıram, köməyini. Xayiş edirəm. Elnur. Mənim yanımda olmağına sevindim. Mən elə gəlir bu ikimiz üçün də yaxşı olacaq. Sən mənə verdiyin sözü tutana qədər. Yoxsa razılaşmamız pozular. Artıq 10 ildir ki, şirkətimiz yüksək texnologiyalar əsasında hazırladığı məhsulları ölkə bazarına çıxarmışdır. Bugün Woodpecker Mebel şirkəti ölkədə bu istehsal sahəsində liderlik edən şirkətlər sırasındadır. Hal-hazırda şirkətimiz müasir dizaynla yataq qonaq otaqları, uşaq otaqları, mətbəx dəhliz və digər mebelləri istehsal edir. İstədiyiniz mebelləri bu ünvanlardan əldə edə bilərsiniz. Bakı şəhəri Xətai rayonu, Babək prospekti, İlqar Həbibov küçəsi, ev 62, 055 200 452 012 570 04 10. Şərq ölkələri Türkiyə və Dubai istehsalı olan məhsullarımızdan yararlanmağızı məsləhət görürük. Saç sökülməsi, yağlanması və gec uzanmasından, həmçinin üzdə olan xoşagəlməz ləkə, səpki və qırışlardan əziyyət çəkənlər mağazamızın məhsullarından mütləq yararlanın. Hədiyyəli məhsullarımızdan əldə etməyə tələsin. Çatdırma pulsuzdur. Ünvanımız 28 May metrosu yaxınlığında yerləşən Heydər Əliyev sarayının arxasındakı Lala Organik Shop mağazası. Əlaqə nömrəmiz 073 358 98. Sizləri Sədərək Ticaret Mərkəzində yerləşən İstanbul və Prestij Pərdə mağazasına dəvət edirik. Mağazamızda Türkiyə və İtaliya istehsalı olan hər zövqə uyğun pərdələr var. Tikilmə, çatdırılma, quraşdırılma, hətta istəyə görə evlərinizə dizayn verə bilirik. Bunlar hamısı pulsuzdur. Sonda bildirək ki, hər ay hədiyyə kampaniyası keçirilir. Sizlər fürsətlərimizdən yararlanaraq istəsəz Sədərək Ticaret Mərkəzində yerləşən İstanbul Pərdə mağazasına gəlməyiniz kifayət edir. Ünvanımız Sədərək Ticaret Mərkəzi, Zona 1, sıra Biranın qarşısı. Əlaqə nömrələrimiz 055 375 55 77. Şəhərimizdə uşaqlarınızı əmanət edə biləcəyiniz yeganə tək ünvan Nur Ay Körpələr Evi uşaq bağçasıdır. Həftənin 6 günü fəaliyyət göstərən bağçamızda gün ərzində 5 dəfə qidalanma, təhlükəsizlik sistemi, onlayn izləmə, ipsat.
Bütün növ mobil telefonların təmiri, proqram təminatı, iCloud'un açılması, Apple modellerinin üst şişələrinin yazılı zəmanətlə dəyişdirilməsi, nömrəli və nömrəsiz iPad'lerin iCloud'dan azad edilməsi, baş vermiş xətaların bərpası, Samsung modellerinin üst şişələrinin bərpası və ekranlarının dəyişdirilməsi, iPhone korpuslarının yığılması, Apple Watch kodlarının yığılması və proqram təminatının yazılması. Bütün bunlar hamısı Ayüstə Texniki Servis Mərkəzində. Ünvan 28 May metrosu Səməd Vurğun bağının yanı. Əlaqə nömrəsi 055 440 0606. İdeal Dent Klinikasında tam silir şəkildəsiz dişlərinizi estetik lazer plomb, metal keramika, zirkon, pres keramika qapaqlar, estetik lamina venir və ya venir, diş sırasının bərpası üçün breket, ağız boşluğunun gigiyenası, diş daşlarının təmizlənməsi, dişlərin 3 tona qədər kimyəvi ağardılması və başqa bu kimi müalicələri sərfəli qiymətlərlə edə bilərsiniz. Ünvanımız Qaraqarayev metro stansiyasının yaxınlığında Əlif Hacıyev 46. Əlaqə nömrələrimiz 050 556 56 36 050 456 56 36. Əziz xanımlar, zövqünüzə uyğun dünya brendləri olan cins geyimlərini Cəllabat Mall Ticaret Mərkəzinin 2-ci mərtəbəsində yerləşən First Lady Butikdə əldə edə bilərsiniz. Buyurun, yolunuzu gözləyirik. Balamın yanında oğlula. Onu qoruya bilmədim. Əlim qolum bağlı oturmuşam. İndi bilmirəm nikahım nə edir. Ax, nə o körpədir. Ürəyim partlayır. Samin, yalvarıram, xahiş edirəm. Balamı xilas edin, ürəyim partlayır. Mən onaya baxım. Xahiş edirəm, balamı xilas edin. Esmira, sakitləş. Özvə əl al biraz. Mən qoymaram ki, Nigarın başına nəsə pis bir iş gəlsin. Sənin burada günahın yoxdur. Sən necə rahat danışırsan? Sən nə dediyimi bilirsən? Sakit ol nədir? Axı o körpədir. Acıdır, susuzdur, üşüyür. Mən də səni bağlı oturmuşam burada. Esmira, sən belə şeyləri fikirləşdikdə daha da pis olursan. Özü əl al biraz. Sənə söz verirəm. Nəyin bahasına olur olsun, Nigarı gətirəcəm evə. Esmira xanım, özü əl al. Sən nə danışırsan? Boş-boş danışmaqdasa gedin balamı tapın. Harada olursun, Nigarı tapıb gətirəcək. Uşaqları tapışmışam. Nigara için olmayacak. Sen səbirli ol biraz. Onu kaçırdanlar senin gözyaşının hesabını ödeyecekler. Elnur. Nigara neyin bahasını olur olsun bugün getirmelisiniz eve. Ve de Nigarsız eve gelmirsiniz. Oldu zaman. Gel eyleş. Elnur. Yalvarırım sana. Ben de özümün apalım. Maraton. Nigara arda olsa tapıca tereceğiz. Esmira. Nigarı tapıb gətirəcəm. Ona da heç nə olmayacaq. Leylə, bu hesab işlərin bitir. Mənə ümumi hesabı çıxar, göndər görüm bu əvəziyyət necə olub. Yaxşı, mənim rahat olmayıb. Nəsə çətinliyin olsa hesablarda Esmira ilə əlaqə saxla, Esmira sənə başa salsın. Esmira yer gəlmişdən, Esmira haradadır? Hələ ki gəlməyib. Niyə bir maraqlan, o işdən qalan deyil axı? Yaxşı, sən deyib soruşuram.
ya, Esmira necəsən? Haradasan? Niyə ağlıyorsan? Nə olub? Nə? Bizim niyə xəbərimiz yoxdur? Yaxşı ağlını gözləməyin Nizam müəllimə, xəbərliyim çıxırıq biz də gəlirik. Yaxşı, yaxşı ağlama. Nə olub? Nigar qaçırıblar. Necə yəni Nigar qaçırıblar? Dur gedək. Bu işi də belə həll elədik. Heç bir problemimiz yoxdur. Arxayın olun. Rafay, səncə bu adamlar bizim etibarımızı boşa çıxarmaz? Yox, Yalçın bəy. Etibarlı adamlardır. Narahat olmayın. Laf yaxşı. Bax, Rafay, eğer bu işdə sənin adamların əgər bir səhv eləsə, bunları hamısı sənin ayağına yazacaq. Bunu sən əvvəlcədən də demişəm. Bu aralar bizim səhv eləmək kimi şansımız yoxdur. Hər şey bizim əleyhimizə işləyir. Başa düşürəm Yalçın bəy. Siz arxayın olun. Bu işdə sənə güvənirəm. Ən çox. Çünki sən atamın ən etibarı adamı olmuşsan. Çox sağ olun Yalçın bəy. Mən illərdir sınayların çörəyini yiyirəm. Sizə qarşı mən heç vaxt səhv eləmərəm. Rafa, sən mənim yanımda ən etibarlı adamımsan. Ama yavaş yavaş sən qazalırsan, yerinə özün kimi birini yetişdirməlisən. Ucu belə baxıram ki, sizin bu zaminlə babamız hələ çox çəkəcək. Siz tam arxayın olun. Onu da düşünmüşəm. Amma hələ ki, ölmək kimi fikrim yoxdur. Oh, Leyla. Hoş geldiniz. Gideyim, mənim şafağımda söhbət edeyim. Dayana bilmirəm, dözə bilmirəm. Nigarsız qala bilmirəm. Can, Esmira, valla səni başa düşürəm. Bax, Nigar tapılacaq, hər şey yenidən yaxşı olacaq. Sən özünə bir bax, rəngi necə sapsarı saralıb sən. Özündən xəbərin var. Mənə bir Nigar lazımdır, başqa heç nə istəmirəm. Başa düşürsən. Leyla mi fikrindəsən, qardaş? Bilmirəm. Esmiranı belə gördükcə, qəzəbim iki qat artır. Esmira heç də yaxşı deyil. Onu bayaqdan Leyla da sakitləşdirə bilmir. Nigar qaçırdan kimdirsə, məni yaxşı tanıyır. Bilir ki, can qorxum yoxdur. Və zəif yerim ancaq sevdiklərimdir. Kimdən şübhələrsən sən? Əslində, Yalçın adamlarından. Çünki belə səhvə ancaq onlar bıraxarlar. Amma mənə maraqlı olan başqa bir şeydir. Yalçın da yoxdur. Bunlar o gücü, o ürəyi kimdən alırlar? Ki mənim qarşıma çıxsınlar. Zamin, bəlkə polisə xəbər verək. Bu işi polisdən həll edək. Sən nə danışdığımı bilirsən. Bu işə polisi qatmaq olmaz. Nəzrinlə Yusifin ölməyinə görə biz Cəlləbadda olanda polislər gəlib evdən məni axtarablar. Yaxşı. Nə düşünürsən? Bu işi ancaq öz yollarımızla həll edə bilərik. Başqa cür də mümkün deyil. Yaxşı, qardaş. Necə deyirsən elə edək. Silah gücü lazımdır, silah gücü. Söz gücü lazımsa sözlə həll edək. Esmira da mənim də bazımdır. Dediyim kimi, bu işi yalnız özümüz həll edə bilərik. Polisi qatmaq olmaz. Onda mən də uşaqlara xəbər edərəm. Yalçın adamlarını araşdırsınlar.
Ne oturmuşsan? Necə rahatsan sən? Nigar bir gündür yoxdur. Sənin xəbərin var? Niyə bir şey eləmirsən? Mən artıq boğuluram. Dözə bilmirəm. Nəsə elə. Arxayın ol. Nigarı sənə gətirəcəm. Sən necə arxayın danışırsan? Nə qədər səbir elə, səbir elə. Bir şey elə, uşağımı tap. Ürəyim partlayır. Esmira, mən Nigarın dayısıyam. Nigar mənim əmanətimdir. Ən azından sənin qədər narahat olduğumu görürsən yəqin. Dayısısan, tap burada uşağımı. Dözə bilmirəm. Adamlar hər yerdən axtarırlar. Tapan kimi xəbər verəcəklər. İndi onlarla danışmalıyam, sən də mənə mane olursan. Yaxşı zamın. Səbr edəcəm. Uşağımı tapın, başqa için istəmirəm. Gəldi bugün? Yox, Ayxan hanım gəl gəlməyib. Səndə onların valideynlərinin nömrəsi varsa, ver əlaqə saxlayım, görüm niyə gəlməyirlər. Var, var, Ayxan atasından, Nigarın da dayısının nömrəsi var. Bir dəqiqə gözlə. Alacağım. Eşidirəm. Alo, bağışlayın Zamin Bey, sizin aradığınız Nigarın müəlliməsidir. Nigar bugün bağçaya gəlməmişdi. Nigar xəstədir, ona görə gətirmədim bugün. Yaxşıdır, indi necə oldu? Yaxşıdır. Allah şəfa versin, başa düşdüm. Bəs yaxşı sabah gətirəcəksiniz Nigara? Alo. Belə də köbutluq olarsan Allah. Söz verirəm, üzümə telefonu söndürür. Zəhmət çəkib xəbər verməkdən hələ məni borcu çıxardı. Alo. Bacım uşağını qaçırdıblar. Başım qarışıqdır ona görə. Başa düşdüm. Demək, rahat ola bilərəm. Həla. O oldu hələlik. Alo. Salam Ayta, necəsən? Nə oldu, niyə səbir?
Zan mı evde? Yok, biraz onlar çıxdı. Nigardan haber getmişsin? Yok, heç bir irəliyiş yoxdur. Axtarı, narahat olma. Harada olsa tap götürəcək. Xahiş edirəm sənə. Çox xahiş edirəm. Kızımı mənə tap. Yalvarırım sənə. Üzülməyin Esmirə xanım, narahat olmayın. Harada olsa tapacaq. Mən sənə güvənirəm. Çox xahiş edirəm. Balamı tap. Siz arxayın olun. Nigarı şəxsən özüm gətirəcəm. Harada? Əminsən? Yaxşı gəlirəm ora. Elnur, Nigarlə bağlıdır? Esmə xanım, siz narahat olmayın. Mən ora gedirəm. Mən də apar, xahiş edirəm. Mən də apar. Mən də orada olmaq istəyirəm. Yox, Esmə xanım. Sizin canınızı təhlükəyə atmaram. Xahiş edirəm. Elnur, xahiş edirəm. Gələ bilməzsiniz. Narahat olmayın. Nigarı öz əlimlə şəxsən sizə gətirib verəcəm. Silahı aşağı sal. Bu qədər cəsarətli olmuşsan, mənə silah qaldı. Nəsə təzə xəbər var, heç olmasa? Elnura nəsə zəng gəldi. Nigarla bağlıdır? Hə, Nigarla bağlıdır. Of, inşallah yaxşı xəbər olar da sevindirər bizə. Ah, inşallah gözləməkdən başqa. Nəyə bilərəm? Esmira, sən get biraz dincə. Amma çalış ki, yatarsan. Yata bilirəm ki, gözüm yuxu getmir. Uşaq gözüm qabağına gəlir. Canım, başa düşürəm səni. Amma çalış ki, yatarsan. Yaxşı gələcək sənə. Mən də gedirəm. Təzə xəbər nəsə olsun mənə də yaxşı. Yaxşı, sağ ol. Balam, haradaydın? Dağının gitmişdi oynamağa. Nə?